Azad Azərbaycan televiziyasında xəbər vaxtıdır. Hər vaxtınız xeyir olsun. ATV xəbərin saat 14-də olan buraxılışını təqdim edirik. İnsan hüquqlarının və əsas azadlıqlarının müdafiəsi haqqında konvensiyanın 1-13 nömrəli protokolunu imzalamaq səlahiyyətinin verilməsi barədə Prezident İlham Əliyev sərəncam imzalayıb. Sərəncama əsasən, bugündən etibarən bu səlahiyyət Azərbaycanın Avropa Şurası yanında daimi nümayəndəsi Fəxrəddin Nəcəfoğlu İsmayılova verilib. Dünya dəyişib, enerji təhlükəsizliyi məsələləri hər ölkə üçün daha çox əhəmiyyət kəsb edir. Bu fikri Prezident İlham Əliyev Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində keçirilən nazirlərin 9-cu və Yaşıl Enerji Məşvərət Şurası çərçivəsində nazirlərin 1-ci iclaslarında çıxışı zamanı deyib. Nazirlərin 8-ci iclasından sonra xeyli dəyişikliklərin baş verdiyini vurğulayan ölkə başçısı qeyd edib ki, enerji təhlükəsizliyi həmçinin milli təhlükəsizliyi məsələsidir. Yeni marşrutların qurulması və yeni resursların cəlb olunması sahəsində işlənilir. İndi görürük ki, bu heç vaxt olmadığı qədər vacibdir deyən Prezident bildirib ki, Avropa İttifaqı ilə Azərbaycan arasında enerji sahəsində strateji tərəfdaşlığa dair anlaşma memorandumu gələcək planlarımız üçün açıq yol xəritəsidir. Yaşıl enerji ilə bağlı Məşvərət Şurasının yaranmasına da toxunan dövlət başçısı heyətin artması üçün potensialın olduğunu da vurğulayıb. Nəinki hökumətlər, o cümlədən şirkətlər də belə mühüm təşəbbüsdə iştirak etməyə maraq göstərəcəklər. Məşvərət Şurasının iclasında ilk dəfə olaraq konseptual məsələlər həll edilməlidir. Öz fəaliyyətimizi necə quracağıq? Hər bir ölkənin öhdəlikləri necə olacaq? Özəl şirkətlər bura necə qoşula bilər? Bu məsələlər barədə razılığın əldə olunması vacibdir. Burada Azərbaycanın quruda və dənizdə bərpa olunan enerji resurslarından enerjinin alınması, həm enerjinin Gürcüstanla sərhədə nəql edilməsi, bundan əlavə Qara dənizin dibi ilə kabelin çəkilməsi məsələləri də durur. Ona görə biz planlarımızı müvafiq qaydada strukturlaşdırmalıyıq və baxmalıyıq ki, kim potensial qaydada investor rolunu oynaya bilər. Əlbəttə, beynəlxalq maliyyə təsisatları ilə də əməkdaşlıq qurmalıyıq. We are looking forward to continue our cooperation with international financial institutions. Prezident İlham Əliyev Cənub Qaz Dəhlizi Məşvərət Şurası çərçivəsində nazirlərin 9-cu və Yaşıl Enerji Məşvərət Şurası çərçivəsində nazirlərin 1-ci iclaslarında iştirak edən Avropa İttifaqının energetika məsələləri üzrə komissarı xanım Qadri Simsonun rəhbərliyi etdiyi nümayəndə heyətini qəbul edib. Dövlət başçısı həmçinin İtaliyanın ətraf mühit və enerji təhlükəsizliyi naziri Gilberto Pichetto Fratini də qəbul edib. Başlanğıcını Hacı Qabul, Horadiz, Ağbənd, Zəngəzur dəhlizi magistral avtomobil yolundan götürməklə işğaldan azad edilən Füzuli, Xocavənd, Xocalı və Şuşa rayonlarını birləşdirən 81,6 km uzunluğa malik Əhmədbəyli, Füzuli, Şuşa avtomobil yolunun beynəlxalq magistral normalarına uyğun tikintisi sürətlə davam etdirilir. Layihə üzrə yolun son 7 kilometrli hissəsində 3 dərə üzərində körpü və 3 tunelin tikintisi üzrə əsas işlər yekunlaşıb. Suların ötürülməsini təmin etmək məqsədi ilə müxtəlif ölçülü 4 dairəvi su ötürücü boru, 10 düzbucaqlı su keçidi, 1 alt keçid və 3 ehtiyat keçidi inşa edilib. Əhmədbəyli Füzuli Şuşa avtomobil yolunun tikintisinin 2024-cü ildə başa çatdırılması planlaşdırılır. İnşaat norma və qaydalarına uyğun olaraq layihə çərçivəsində yoluxunun keçdiyi qazma hissələrdə yamacın dayanıqlığının saxlanılması üçün ümumi uzunluğu 6150 metr olan daş və geodivarın, həmçinin drenaj kanallar üçün ümumi uzunluğu 12210 metr olan beton küvetlərinin tikintisi, aşınma layına qədər asfalt beton örtüyünün döşənməsi işlər də yekunlaşıb. Əhmədbəyli Füzuli Şuşa avtomobil yolunun digər hissələri üzrə tikinti işləri tərtib olunmuş qrafika uyğun sürətlə və keyfiyyətlə davam etdirilir. Paytaxtın Binəqədi rayon ərazisində hərbi sursat aşkar edilib. Xüsusi riskli xilasetmə xidmətinin minalardan təmizləmə üzrə çevik qrupu ərazidən 10 minata mərmisi, 2 tank mərmisi, 10 RPG-7 mərmisinin hissələrini və bəzi mərmi qırıntıları aşkarlayıb. Sursatlar zərərsizləşdirilməsi üçün ərazidən götürülərək kənarlaşdırılıb.
Ötən ay xaricdə təhsil alan daha 54 nəfərin diplomu tanınmayıb. Təhsildə Keyfiyyət Təminatı Agentliyindən və verilən xəbərə görə tədris dili üzrə bilik səviyyəsinin qənaətbəxş olmaması səbəbiylə 17, təhsil ölkəsində tələb olunan minimal müddətin ödənilməməsi, həm də tədris dilinin qənaətbəxş olmaması səbəbiylə 14, tədris yükünü mənimsəmək üçün təhsil aldığı ölkənin ərazisində kifayət qədər olmaması səbəbiylə 13, eləcə də digər səbəblər üzrə 10 nəfər Fərin müraciəti mənfi qərarına yekunlaşıb. Tələbələrdən rüşvət alan Azərbaycan Dövlət Aqrar Universitetinin dekanı Famil Nəsibovun qanunsuz əməlləri ifşa edilib. Baş prokurorluqdan verilən məlumata görə Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsi tərəfindən müəyyən edilib ki, Famil Nəsibov rəhbərlik etdiyi fakültənin bəzi tələbələrinin dərslərdə iştirak etməməsi və imtahanlarda məqbul qiymətlər yazılması müqabilində rüşvət alıb. Onun üzərindən və xidməti otağından iş üçün əhəmiyyət kəsb edən sübutlar aşkar edilib. Famil Nəsibov barəsində cinayətçi başlanılıb. Masallının Rüdəkənar kəndində torpaq sürüşməsi baş verib. Torpaq sürüşməsi kənd sakinlərinin həyatyanı torpaq sahələrini, meyvə ağaclarını yuyub aparıb. Sürüşmənin intensivləşməsinə səbəb son günlər qarın əriməsi, yağan yağış olub. Hazırda 20-yə yaxın ev təhlükə altında qalıb. Bildirilib ki, aidiyyəti qurumlar əraziyə baxış keçirib, müraciətlərə baxılarsa, torpaq qatının sürüşməsinin qarşısını almaq üçün beton istinad çəkiləcək. Mənim həyatım üçün vəziyyətdədir, gedir harisa, təzə yaxınlarda bir yanvar ayında qar yağdı, hətta oradan da gəlb, torpaq üçün baş verdi. Mən qorxuram ki, uşaqlarım sabah düşə bilər burada, qız qaylağıdır, yoldaşım xəstədir, qızım belə vəziyyətdədir. Onun 5-20-20 bundan qabaq qar yağdı burada, görürsən bunu təzə aparıb, orada da təzə aparıb. Necə deyim sənə, daha hamamın yanında onu da təzə aparıb, belə 10-15 gün qabaq bundan. Qar əriyə-əriyə, bu da tükülüb, torpağı da apardı. Bir dənə evin qabağını tutmuyorlar, yedi həyat aldan gedir. Sosial şəbəkələrdə və elan saytlarında bahalı mobil telefonları almaq məqsədi ilə sahibkarlara qarşı dələduzluq edən Yusif Məhərrəmov saxlanılıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə o, elan saytlarında satışa qoyulan mobil telefonları satan şəxslərlə ilk olaraq əlaqə yaradaraq onların bank kartlarının 16 rəqəmini əldə edib. Daha sonra həmin şəxslərdən SMS vasitəsilə təsdiqləyici kodu alaraq kartda olan vəsaitləri talayıb. Araşdırma zamanı məlum olub ki, Yusif Məhərrəmov ayrı-ayrı şəxslərə məxsus 30-dan artıq bank kartına müdaxilə edib. Faktla bağlı araşdırmalar davam etdirilir. Lənkəranda gözəllik salonunda 12 kilograma yaxın narkotik və 23 saxta 100 ABŞ dolları saxlayan rayon sakinləri İsmail Hüseyni və tanışı İlahə Məmmədova saxlanılıb. Məlum olub ki, həmin şəxslər narkotik vasitəni və saxta əskinasları şəxsiyyəti istintaqla araşdırılan Əfşin adlı İran vətəndaşından satışını təşkil etmək məqsədi ilə əldə ediblər. Keçirilən digər əməliyyatlarsa rayonun Göyşaban kənd sakini Ramiz Fərzullazadə tutulub. Ondan narkotik vasitə, silah və 3 patron götürülüb. Ümumilikdə Lənkəranda ötən ay ərzində narkotiklərin dövriyyəsində şübhəli bilinən 44 nəfər saxlanılıb. Faktlarla bağlı araşdırma aparılır. Bakıda marketlərdə alıcılara verilən polietilin torbalar yaxın günlərdən etibarən ödənişli olacaq. Bununla bağlı Antanisar və İstihlak Bazarına Nəzarət Dövlət Xidməti tərəfindən iri market şəbəkələrinə məktub göndərilib. Qeyd olunur ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin müraciəti əsasında qalınlığı 15-20 mikron olan yüngül çəkili polietilin torbaların nəzarət kassa aparatlarında ayrıca məhsul növü kimi təqdim edilməsi üçün təcili tədbir görülsün və bunun nəticələri ilə bağlı dövlət xidmətinə 5 iş gün ərzində məlumat verilsin. Tələblərin pozulmasına görə vergi məcəlləsinə uyğun maliyyə sanksiyası nəzərdə tutulur. Sumqayıtda bir sıra yaşayış obyektlərində və yaşayış evlərində sudan qanunsuz istifadə hallarının qarşısı alınıb. Azərsu Açıq Səhmdar Cəmiyyətindən verilən məlumata görə məlum olub ki, bir vətəndaşa məxsus donuzçuluq təsərrüfatının və Sumqayıt şəhəri 8-ci mikrorayon ərazisində yerləşən kafe kimi fəaliyyət göstərən iki obyektin su təchizatları öz başına çəkilmiş xətt vasitəsilə aparılır. Qeyri-qanuni çəkilən su xətləri ləğv edilib. Faktlarla bağlı vurğulanıb ki, belə hallar təkrar törədildikdə məsələ ilə bağlı hüquq mühafizə orqanlarına müraciət ediləcək. Qəbələdə Fövqəladə Hallar Nazirliyinin xilas ediciləri üçün Avstriyalı mütəxəssislərin iştirakı ilə xüsusi təlim təşkil olunub. Təlim, xizək sürmə və qar uçqunlarında axtarış xilas etmə işləri üzrə keçirilir.
Avstriyalı mütəxəssislərin təlimatları əsasında xilas edicilər mürəkkəb reliefli dağlıq ərazilərdə əlverişsiz hava şəraitində axtarış xilas etmə işlərinin təşkili, qar uçqunu altında qalanların xilas etmə avadanlıqlarından istifadə etməklə axtarışı, xilas olunması, ilkin tibbi yardımın göstərilməsi üzrə praktiki tapşırıqlar yerinə yetirir. Müasir texnika və avadanlıqlardan istifadə üzrə peşəkar vərdişlər gücləndirilir. Bu istiqamətdə beynəlxalq təcrübə öyrənilir. Avstriya hər il Azərbaycana ən yaxşı təlimçiləri göndərir. Biz Fövqəladə Hallar Nazirliyi əməkdaşlarına xilas etmə tədbirləri, dağlarda özlərini idarə etmə və xilas etmə işlərini görmək üçün ən yüksək təlimləri keçirik. Təlimlərə Fövqəladə Hallar Nazirliyi, xüsusi risklik vasitmə xidməti, Gəncə, Şimal-Qərb, Şimal və Qarabağ regional mərkəzlərinin xilas ediciləri cəlb olunmuşlar. Bundan əlavə Naxçıvan Muxtar Respublikasının Fövqəladə Hallar Nazirliyindən də təlimə cəlb olunan xilas edicilər var. Axtarış üzrə bilik və bacarıqların təkmilləşdirilməsi aşılanır, xilas edilmə üzrə təlimlər keçirilir. Fevralın 4-ünə dək davam edəcək nəzər və praktiki hissədən ibarət olan təlimə, Fövqəladə Hallar Nazirliyinin müvafiq qurumlarının şəxsi heyətindən başqa texnikalar həmçinin xüsusi təlim görmüş itlər də cəlb edilib. Qeyd edək ki, bu Fövqəladə Hallar Nazirliyi və Avstriya Federal Daxili İşlər Nazirliyinin qarşılıqlı əməkdaşlığı çərçivəsində baş tutan sayca 6-cı təlimdir. Səadət Ayazqızı, Samir Cəbiyev, Əhməd Məmmədov, ATV Xəbər, Qəbələ. Və sonda 6 nömrəli məktəb liseyində ümumili lider Heydər Əliyevin anadan olmasının 100 ilinə əsr edilən Heydər Əliyev 100 ilin xatirəsi adlı tədbir keçirilib. Qeyd olunub ki, ümumili lider Heydər Əliyevin ölkəmizin inkişafı və tərəqqisinə yönələn fəaliyyəti hər bir Azərbaycanlının qəlbində əbədi yaşayacaq. Bugün bu uzaq görən siyasəti Prezident İlham Əliyev uğurla davam etdirir. Daha sonra Ulu Öndər Heydər Əliyevin həyat və fəaliyyətinin ayrı-ayrı dövrlərindən onun 6 nömrəli məktəb liseyindəki tədbirlərdə iştirakından İlham Əliyevin bu məktəbdə təhsil alması illərindən və prezidentliyi dövründə məktəb kollektivi ilə görüşlərindən danışılıb. Sonda məktəb liseyin müəllim və şagird kollektivinin məktəbin fəxri məzunu Prezident İlham Əliyevə minnətdarlıq məktubu oxunub. Məktəb şagirdlərinin ifasında Müslüm Ağamayevin Azərbaycan mahnısı səsləndirilib. Belə hörmətli tamaşaçılar, bu saata çatdıracağımız xəbərlər bunlardan ibarət idi. Gününüz xoş və uğurlu keçsin. Sağ olun, salamat qalın.